İnsan əgər öz sahib olduğu nemətlərə baxsa, görər ki, müstəqillik və müstəqil bir ölkədə yaşamaq ən önəmli nemətlərdən biridir. Sadə bir örnək deyim, hansısa bir xarici ölkəyə gedirsən, orada pasport nəzarətindən keçəndə müstəqil bir ölkənin vətəndaşıya o sənə qürur verir. Hansısa müstəqilliyi qazanmış bir ölkədə olan insanın düşüncəsi də başqa cür olur, psixologiyası da başqa cür olur. Aparılmış araşdırmalar göstərir. İnsan dövlət olaraq müstəqilliyini əldə edəndən sonra daha yaradıcı olur və onun həyatının müxtəlif sahələrində inkişafı təbii olaraq yaranır. Yəni, buxov altında olmaq, kiminsə əsarəti altında olmaq bir növ insanın düşüncəsini də bloklayır, hisslərini də bloklayır. İnsan özünü daim yarımçıq hiss edir. Ona görə müstəqilliyin çoxlu növləri var. Bu müstəqilliyin növləri arasında dövlətçilik, yəni müstəqil bir dövlətdə yaşamaq, mən deyərdim ki, digər müstəqillik növlərinin bazasıdır. Digərləri bunun üzərində durur. Bizim bu müstəqillik rahat belə qürurla, fəxrlə bu mövzuda danışılır, tədbir qaşdırılır. Burada bir çox insanların payı var. Şəhidlərimiz, qazilərimiz. Onların bizim bu müstəqilliyimizdə və bütün bizim müstəqillik adına edəcəyimiz və etdiyimiz bütün işlərdə böyük payı var. Bütün uğurda bu dediyimiz o gizli qəhrəmanların adları var. O gizli qəhrəmanların övladlarının ailəsində qəhrəmanlar arasında adı var.